olabilir də. Həm isim, həm də feil olabilir. Yəni elə sözlər var ki, uşaqlar dilimizdə, məsələn, döyüş yazıram bura. Döyüş. Döyüş. Sonra vuruş. Vuruş və s. vuruş və s. kimi sözlər var ki, bunlar həm isim ola bilər, həm feil ola bilər. Bəs isim feil olduğunu hardan biləcəyik? Məsələn, deyirəm ki, döyüş başladı. Sual verin. Sual verin. Başladı. Nə başladı? Döyüş başladı. Bir də deyirəm ki, onlar döyüşdülər. Döyüş. Ay sağ ol. Döyüşdü. Bəli, bəli. Lə. Deyəcəm ki, nə etdilər? Bəli, nə etdilər? Nə etdilər? Döyüşdülər. Yəni yerindən asılı olaraq da, yerindən asılı olaraq, bəli, burada isimdir. İsimdir. Burada döyüşmək başladı olmur da, amma onlar döyüşmək, onlar döyüşdülər. Nə etdilər? Magməgi hər ihtimalda gətirmək olur da, düzdürmü? Burada döyüşmək eləmək olur bunu, düzdür? Amma buradakı vəziyyətdə döyüşmək eləmək olmur bunu. Düzdürmü? Hər hansı bir sözün də leksik qrammatik olduğunu və yaxud da ki, leksik qrammatik deməyim, feil olduğunu bilməkdən sonra onun üstünə avtomatik mən magmək gətirirdim də, düzdürmü? Magmək gətirib bilirdim ki, o feildir yoxsa nədir? Həmçində vuruş sözünə deyirəm ki, vuruş nə bilim, şiddətli keçdi. Şiddətli idi. Sual verin. Sual verin. Nə? Düzdürmü? Deyirəm ki, əsgərlər səngərdə yenədilər. Vuruşdular. Bəli, vuruşdular. Ay sağ ol. Nə etdilər? Nə etdilər? Sual verin, nə etdilər? Avtomatik feilin sualı gətirib çıxır meydana. Amma uşaqlar, bunlara oxşay bir dənəsi var. Məsələn, bildirişdi, bildiriş. Sonra satışdı, satışdı. Uşaqlar, bu sözlər feillə isim olmur. Məsələn, buna mən satışmaq olmur da, düzdürmü uşaqlar? Mən bunu feil eləyə bilmirəm. Bildirişmək də olmur, düzdürmü? Oxşuyur bunlara, ona görə deyirəm. Məsələn, bildirişmək, satışmaq olmadığına görə mən avtomatik bunu feil və isim kimi götürə bilmirəm. Aydındır uşaqlar? Aydındır mı? İndi bəzi sözlər